Məktəb tam qəzalı vəziyyətdədir. Hal-hazırda isə biz Tozlu rayonunun Məşədlər kənd tam orta məktəbindəyik. Məktəbin kitabxanası qeyd edək ki, artıq uçmaq təhlükəsi ilə üz-üzədir. Buna baxmayaraq, burada işçilər oturur, bura hər gün şagirdlər daxil olaraq kitab götürür və bu məktəb binası fəaliyyət göstərir. Bu məktəbin sinif otaqları hər an uça bilər. Söhbət Tovuz rayonunun Məşədlər kənd tam orta məktəbinin binasından gedir. Məktəb binasında bir neçə sinif otağı və məktəbin kitabxanası artıq uçmaq təhlükəsindədir. Bu sinif otaqlarında təhsil alan şagirdlər və burada çalışan müəllim və texniki işçilər hər gün binanın uçmasından qorxduqlarını, sinif otaqları uçarsa özləri ilə birlikdə şagirdlərin də xəsarət ala biləcəklərini bildirirlər. Məktəbin tədris işləri üzrə direktor müavini Şahmalı Əhmədov isə məktəbin sinif otaqları ilə bağlı yaranmış problemi artıq aidiyyatı qurumlara bildirdiklərini, hətta aidiyyatı qurumlar tərəfindən qəzalı sinif otaqlarına baxış keçirildiyini də qeyd edib. Sinifimiz ucu dağılır, sinifimiz uçur. Biz istəyirik ki, bizim sinifimiz düzəlsin. İndi hər evdən bir uşaq gəlir. Biz də məsuliyyət daşıyırıq, qorxuruq, dərsdə keçməyə məcburuq, keçməliyik. Bu məktəbimiz çox qəzalı vəziyyətdədir. Uşaqlarımız hər gün buraya kitab götürməyə gəlirlər, oxumaq istəyirlər, amma məktəbimizin vəziyyəti çox pisdir. Gördüyümüz ki, kitabxanamız da bax, bərbat haldadır, kitabxanamız da örük dağılıbdır. Məktəbimiz qəzalı vəziyyətdədir. Ciddi təmirə və yaxud da ki, yenidən tikintisinə ehtiyacımız vardır. Qeyd edək ki, məktəbdə 152 nəfər şagird təhsil alır və onların təlim tərbiyəsi ilə 22 nəfər müəllim məşğul olur. Lalə Əliyeva, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.